Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillah ve salatu ve selamu ala Resulillah ve alihi alillah ve la'nu daim ala a'daihim ve a'daillah min el-an ila yevmi liqa'illah. Amma ba'd, qala Allah fi kitabillah, euzu billahi mineşşeytanirracim. يَوْمَ يُنْفَخُ فِي الصُّورِ وَتَأْتُونَ أَفْوَاجًا صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمِ. Salam, sizi hoş gördük. Allah tebarek ve teala bütün dini, dünyevi, şer'i hadisələrizi rəva eləsin. Allah hamımızın aqibətimizi xeyr eləsin inşallah. Allah tövfiq verdi, bir daha sizinlə görüşə gəldik. Ruha qida verilişində əxlaqi mövzuları sizinlə bölüşməyə və qurbətən iləllah ruhlarımızın xidmətində durmağa inşallah. Hörmətli tamaşaçılar, ibadətlərdə bəzi sətiraltı mənalar var. Biz onları bəzən onların haqqında düşünə bilmirik ya düşünsək belə o incəlikləri tapa bilmirik. Məsələn, İbadətlər hamısı niyyətdən başlanır. Bu, onu bizə göstərir ki, insanın həyatı ümumiyyətlə niyyətin üstündədir. İnsan formalaşır öz niyyəti ilə. Həzrət Rəsulullah buyurur, Əl-əmalu bin-niyyat. Əməllər hamısı niyyətlə. Niyyət elə bir önəmli məsələdir insanın həyatında. O mənada ki, əgər yaxşı niyyətli insan olsan, yaxşı niyyət eləsən, bir xeyr əmələrə niyyət eləsən, o yaxşı niyyətdən yaxşı əməl vücuda gələr. Bir diqqət edin bu təhlilə, yaxşı niyyətdən yaxşı əməl meydana çıxır. Yaxşı əməldən yaxşı sifət formalaşır. Yaxşı sifətdən yaxşı zat formalaşır. Mən bir açıqlama verim bu cümlələrə. Bu fikrə necə yani? Məsələn, bir misalla namaz qılmağa niyyət edirik. Mən dururam, dəstəmaz alıram, niyyət edirəm namaz qılmağa. Namaz qılmağa niyyət özü gözəl niyyətdir. Düzdürmü? Gözəl niyyətdən hansı əməl meydana gəldi? Namaz. Namaz gözəl niyyətdən gözəl əməl ortaya çıxır. Mən bir namazı deyirəm, siz müqayisə edin başqa əməllərlə. Yaxşılıq eləməklə, salam verməklə, ehsan eləməklə, sədəqə verməklə, borc verməklə, ha belə bütün yaxşılıqlar ki, zehinə gəlir, hamısını qoyun bu namazın yerinə. Mən bir dənə namazı misal vururam. Niyyət elədim, yaxşı niyyət namaz qılmağa, ondan yaxşı əməl meydana çıxır. Yaxşı əməldən yaxşı sifət formalaşır. Bir insanın haqqında deyirlər, filancəs necə adam idi? Deyir, o namaz qılan adamdır. Namazı o qədər qıldı, namaz qılmaq bunun üçün artıq sifətə çevirildi. Bir sifətə döndü. Bu sifətlə yaşadı və bu sifətlə dünyadan dəyişdi, özü üçün bir zat və heykəl yaratdı. Necə? İnsanların zehnində bu namaz qılan kimi qaldı. Özündən sonra 30 ildən, 40 ildən sonra soruşursan filan kəs necə adamdır? Bunun zehnində bir heykəl qoyub gedib insanların psixologiyasına. Deyirlər, namaz qılan adamdır. Baxın, bunlar hardan formalaşdı? Yaxşı niyyətdən yaxşı əməl, yaxşı əməldən yaxşı sifət, yaxşı sifətdən yaxşı zat, yaxşı heykəl qoydu getdi insan. Bunun əksini düşünək, məazəllah. İnsan pis bir niyyət edir. Məsələn, şərab içməyə niyyət edir. Niyyət edir, şərab içəcək. Pis niyyət. Niyyət xarabdır. O pis niyyətdən pis əməl meydana çıxır. O əməl şərab içməkdir, pis əməl.
pis əməldən pis sifət formalaşır. Cəmiyyətdə soruşurlar filan kəs necə adamdır? Deyir o şərab xord. Üzür istəyirəm, piyanıskat. Onun insanların zehnində bir dənə sifət formalaşdırdı getdi insan. Və sonra dünyadan gedəndən sonra insanların zehnində necə heykəl qoyub gedib, necə zat qoyub, ona deyirlər zat-ı insan. Deyirlər 30 ildən sonra bir uşaqdan soruşursan, o filan kəs necə anlıyor? Deyir o şərab xord, şərab içəndir. Baxın, niyyət o qədər önəmli məsələdir. Bizim aqibətimizi təyin edən niyyətdir. Ona görə əməllər hamısı niyyətə bağlıdır. Niyyətimiz gözəl olanda əməllərimiz, əməllərimiz gözəl olanda sifətlərimiz, sifətlərimiz gözəl olanda bizim zatımız gözəl olur. İnsan bu dünyada məsələn büstdən, daşdan heykəl qoyub yonmaq üçün yox, qəbristanlıqlarımız dolub artıq heykəllərlə, daşlarla. O heykəldən söhbət etmir. İnsanın fitrəti istəyir ki, bu həyatda onun əsəri qalsın, heykəli qalsın. O ruhani bir heykəldir ki, Həzrəti Rəsulullah, onun əhl-i beyti, onlara yolunda olan insanlar elə bir gözəl niyyətlərinin hesabına heykəllər qoyublar, gediblər. Biz Peyğəmbərin bir şəklini də görmürük. Peyğəmbərin bir heykəli də yoxdur. Amma 14 əsr bundan qabaqçı Peyğəmbərə biz baş əyirik. Çünki onun niyyəti gözəl olur. Əziz tamaşaçılar, Şərqin dahi alimlərindən İbn Sina, onun şagirdi Bəhmənyar, həmişə Bəhmənyar ustadına deyərdi, ustad, sən Peyğəmbər kimi adamsan. Bəhmənyar ustadına deyərdi, sən Peyğəmbər kimi adamsan. İbn Sina deyərdi, oğul, mənə Peyğəmbər kimi demə, mən Peyğəmbər kimi insan ola bilmərəm. Sözündə təkid eləyərdi Bəhmənyar həmişə, sən Peyğəmbər kimi adamsan. Bir gün səfər elədilər bir yerdə ustad və şagird, gəldilər soyuq qış gecəsi idi. Gecənin yarısında ikisi də isti yorğanın altında yatıb, birdən İbn Sina çağırdı şagirdin. Bəhmənyar, mənə bir stəkan, bir içim su ver. Yorğanın altından çıxa bilmir, soyuqdur, şaxtadır. Bəhmənyar dəlil gətirir, sübut gətirir ustadına. Ustad, yat gecə yarısı, özünüz həkimsiz, bilirsiniz, su içsəniz xəstələnərsiniz. Su içsəz xəstələnərsiniz. Su içməyin, gecənin yarısıdır. Mən sizə su verib günaha bata bilmərəm. O qədər dəlil və sübut gətirdi ki, ustada su vermədi nəhayət. Süb namazı vaxtı oldu. Azancı dedi, Allahu Əkbər. İkisi də yorğanı üstündən attı, qalxdılar, dəst namaz aldılar və durub namazların qıldılar. Ustad İbn Sina dedi, Bəhmənyar, sənə demədim mənə Peyğəmbər kimi adam demə. Mən Peyğəmbər kimi ola bilmərəm. Dedi, ustad, niyə görə ola bilməzsən? Dedi, bax, mən sənin üstündə o qədər zəhmətim var. Dərs demişəm sənə, səni gətirib elm sahibi eləmişəm, haqqım var üstündə. Gecə sənə bir saat yalvardım ki, dur mənə su ver. Mənə su vermədin, min dəlil gətirdin istiyor onun altından çıxmamağa görə. Amma Peyğəmbər elə bir şəxsiyyət olub ki, 14 əsr bundan qabaq çağırıb səni namaza Allahu Əkbər. Onun səsi 14 əsr o taydan gələndə ikimiz də soyuğun şiddətli olmasına baxmayaraq onun çağırışına yerimizdə qala bilmədik. Qalxdıq ayağa. Ona görə mən Peyğəmbər kimi ola bilmərəm, nə də heç kim Peyğəmbər kimi ola bilmədi. Çünki onun niyyəti gözəl idi ki, və nəhayətdə əməli gözəl, əməlindən sifət, sifətdən zat, heykəl formalaşdırıb Peyğəmbər, insanların qəlblərində, ruhlarında, psixologiyasında bir heykəl qoyub gedib Həzrət Rəsulullah, Əhl-i Beyt əleyhümüssalam. Bəs insan çalışmalıdır ki, belə bir heykəl qoyub getməlidir. Bəs bu heykəllər formalaşır insanların, dedim ki, psixologiyalarında, ruhlarında, bəşərin tarixində, yaddaşında nə ilə, əziz bacılar, qardaşlar? Mən bir dənə rivayət oxuyacam və inşallah ərzimi tamam eləyəcəm. Qur'an-ı Kerim Nəbə surəsinin bu ayəsində Yəvmə yunfəxu fəssur və tətunə əfvaca bir gün sur pilənəcək. Şeypur, qiyamət şeypuru pilənəcək və tətunə əfvaca.
insanlar dəstə dəstə gələcəklər. Bu ayənin təfsirində Həzrət Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm Əbu Əyyub Ənsarının evində yığışmışdılar. Məaz ibn-i Cəbəl də oradaydı. Məaz ibn-i Cəbəl ayəni oxudu və Peyğəmbərdən bu ayənin təfsirini soruşdu. Ya Rəsulallah, insanlar dəstə dəstə gələcəklər, yəni nə? Ayə belədir. Bir gün şeypur, qiyamət şeypuru pilənəcək və insanlar dəstə dəstə gələcəklər. Dəstə dəstə, yəni necə gələcəklər? Həzrət Rəsulullah buyurdu, bayaqları ərz eləyirdim, bu hədisə görə idi, bu təfsirə görə idi o izahatlar ki, insanlar əməllərin hesabına şəkil tapırlar. Özlərində bir heykəl qoyub gedirlər, həmin heykəl nəyəsə oxşayır, hansısa bir xilqətin, məxluğun xasiyyət və xislətin özündə cəm eləyir. Həzrət Rəsulullah buyurdu, 10 dəstə gələcəklər həmin zamanda insanlar. Birinci dəstə gələcək, özür istəyirəm, meymun surətində, meymun sifətində. Dedilər, ya Rəsulullah, kimlərdir o surətə düşənlər? Həzrət buyurdu, nəmmamlar, söz gəzdirənlər, bundan söz apar ona, ondan söz gətir buna. İmam-ı Sadiq əleyhissalam buyurur, Əhzər minən nası salatə, əl-xainu və zəlumu və nəmmam. Üç nəfərdən uzaq ol, ehtiyatlı ol, xain adamdan. Liyənə mən xanə, ləkə xanəkə. Ona görə ki, o sənin xeyri və əgər xəyanət eləyirsə, bir gün bil, sənə də xəyanət eləyəcək. Sənin xeyri və başqasına xəyanət eləyir. Bir gün olacaq, sənin özü də xeyri olanda mənfəədinə görə xəyanət eləyəcək. İkincisi, və zəlum, zalim adam, liyənə mən zəlim ələkə səyədlimək. Biri sənin xeyri və zülüm eləyir. Rüşvəti alır, başqasının haqqını alır, verir sənə, səyəzli mükəb, bir gün olacaq, sənə də zülm edəcək, sənin də haqqı alacaq, verəcək başqasına. Və nəmmam, liyənə mən nəmmə iləykə səyənummu aləyk, Həzrət buyurur, ona görə ki, əgər biri sənə söz gətirirsə, arxain ol, sənin sözü yaparacaq başqasına. Yaxşı, Həzrət Rəsulullah buyurur, söz gəzdirənlər meymun sifətində gələcəklər qiyamətə. Niyə? Meymun atılar bu ağacdan o ağaca, o ağacdan bu ağaca. İşi budur, bir yerdə sabit qalmaz. Söz gəzdirəni Allah təbarək və teala məhşur eləyəcək meymun sifətində təbibi qulub, qəlblərin həkimi, ruhani aləmin proqnoz verəni. Mən bir dəfə verilişlərin birində demişdim, bir də təkrar eləyirəm. Xəbər verir televizorda hava haqqında proqnoz, filan günü soyuq hava siklonu keçəcək Azərbaycana, Rusiyadan məsələn. Həmin günə başlayır evlərimizdə istilik yaratmağa, paltarlarımızda qalın paltarları tökürük, hazırlayırıq ki, soyuq gəlir və yaxud da istiyə görə paltarlarımızı nizamlayırıq. Bu, bədənin qeydinə qalmaqdır. Allahın Rəsulu, həqiqi bəşərin proqnoz verəni, Peyğəmbər xəbər verir ki, bunlar olacaq. Ruhani aləmdə, niyə bəs ruhani aləmdə bu gələn mühitə biz tədbirlərimizi görməyək və hazırlıqlarımızı görməyək? Həzrət Rəsulullah buyurur, söz gəzdirənlər meymun sifətində olacaq. Söz gəzdirməkdən uzaq olaq ki, Allah bizi insan surətində gətirsin qiyamətə. Əmrül Möminə Sələm buyurur, əs-surətü surətül insan, bəzi insanlar var ki, surəti insan surətindədir. O ruhani aləmin elə çorlayıb ki, insanlıqdan əsər əlamət qalmayıb. Həzrət buyurur, ikinci dəstə insanlar gələcəklər, özür istəyirəm, donu sifətində. Donu sifətində gələnlər kim olacaq? Haram yiyənlər, öz canın malın yiyənlər. Çünki, özür istəyirəm, onlar bilməzlər, donuz bilməz, murdar nədir, təmiz nədir, halal nədir, haram nədir. Donuz üçün qarşısına çıxan yeməməli şey yoxdur, hər şeyi yeyir. İnsan gərək ondan fərqli olsun, öz canın malına xiyanət eləməsin, haram yeməsin, rüşvət yeməsin, faiz yeməsin. İnsan haram yedikcə, özür istəyirəm, donuz xislətində formalaşır və Allah Taala qiyamət günü də onu donuz sifətində gətirir qiyamətə. Üçüncü sifətdə olanlar, Həzrət Rəsulullah buyuruyor, üçüncü dəstə
başı aşağı, ayaqları yuxarı olacaq. Təpəsi üstə gətiriləcək qiyamətə. Ayaqlarından asılmış formada başı üstə yeriyəcək. Ya Rəsulullah, bunlar kimlərdir? Bunlar faiz yiyənlərdir, riba yiyənlərdir. Qur'an-ı Kerim buyurur, Və la təqrabur riba, ribaya yaxın durmayın, faiz yemeyin. Qardaşlardan biri danışır, deyir, ustadlardan müctehidlərin birinin görüşünə getmişdim. Mən müctehidlə görüşəndə dedim, ağa, biz bir neçə yoldaşıq, imkanlı adamıq, pulumuz var, faizə pul veririk. Yoldaşlarım da pul verir, mən də. Ancaq mən onlardan insaflı rəftar eləyirəm, yaxşı rəftar eləyirəm. Yoldaşlarım 10% ilə pulu verir, mən 5% ilə verirəm. Mən yaxşı iş görürəm, deyir müstəhid mənə dedi, oğul, insaf eləmirsən. Deyir, söhbətimiz uzun çəkdi, qurtarandan sonra durub gələndə, dedim, ağa, dediniz ki, sən yaxşı iş görürsən, yəni 5% ilə pul verirsən. Dedi, yox, oğul, mən elə demədim, sən məni başa düşmədin. Dedim, bəs ağa, necə dediniz, mən insaflıyam? Dedi, oğul, mən sənə dedim, insafın olsun, insafın yoxdur, insafsızlıq eləyirsən. Yəni, ağa, bir az açıqlama verin. Deyir, ağa, buyurdu, Şimrin də insafı olmadı, İmam Hüseynin başını kəsdi, sənin də insafın yoxdur, Allahın müsəlman bəndə, Allah bəndələrinə pulu faizlə verirsən, mənəvi cəhətdən onların başını kəsirsən. Deyir, dedim, ağa, faizə pul vermək, günahı ilə şümrün günahı qoşalaşır, eyniləşir. Dedi, bəli, şümrün də insafı olsaydı, imamın başını kəsməzdi. Sənin də insafın olsa, Allah bəndələrinə faizə pul verməzsən. Faizə pul verməzsən. Faizə pul verənlərin bir dənə də düşdüyü bəla bu dünyada müflisləşmə olacaq. Ömrünün sonuna bir gündə qalsa, müflisləşməsə ölməyəcək. Allah bizi bu ruhani iflasdan qorusun inşallah. Cəmiyyətimizi faizdən qorusun inşallah. Dördüncü dəstə qiyamət gününə gələcək Həzrət Rəsulullah buyurur, kör şəkildə, gözləri tutulmuş şəkildə. Allah qorusun hamımızı. Bunlar zalimlər olacaq. Zalim o zaman zülm edir ki, həqiqətləri görmür. Bu dünyada kör olan ahirətə kör gələcək ayə var. Mənəvi cəhətdən körlüqdan söhbət gedir. Sən Allahın haqqını görmürsən, zülm eləyirsən, özüvə zülm eləyirsən, günahlar vasitəsilə başqasına zülm eləyirsən, bu zalimlik sifəti sənə gələndən sonra qiyamətə kör şəkildə gələcək. Beşinci dəstə Həzrət Rəsulullah buyurur, kar və lal gələcəklər qiyamət gününü. Kar və lal, özb və özüm bəyənənlər, xudpəsəndlər, özüm böyük görür, xudpəsəndlər hər şeydə özüm bəyənir, başqasını bəyənmir. Bu insanlar kar və lal gələcəklər. Çünki eşitmirlər ki, onlar hətta iqrar eləyə bilmirlər ki, özlərindən başqa da gözəl var, onlardan yaxşı da var, fəqət özlərin bəyənirlər. Altıncı dəstə Həzrət Rəsulullah buyurur, dillərin çeyniyə-çeyniyə gələcəklər. Allah qorusun, onlar alimlər və qazilərdir. Hansı alimlər? Öz elminə əməl eləməyən, alimlər və qazilərdir. Hakimlər, məhkəmələr, o səhv hökum verdiklərinə görə, başqasının haqqını alıb başqasına verdiyinə görə, onlar dillərin çeyniyə-çeyniyə gələcəklər qiyamət günü. Yeddinci dəstə gələcəklər qiyamət günü Həzrət Rəsulullah buyurur, Əlsiz, ayaqsız, əlsiz əllər olmayacaq, ayaqlar olmayacaq, güdül bədən sürünə-sürünə gələcək. Ya Rəsulullah, bunlar kimdir? Məğaz soruşdu. Həzrət buyurdu, qonşuya zülm eləyənlər, qonşularına zülm eləyənlər. Əziz tamaşaçılar, Əmirül Möminin Əs-Səlamın nəhcü bəyəqədə vəsiyyəti var. Buyurur, Allah, Allah fey ciranikum. Vəsiyyətində buyurur, Allaha görə, Allaha görə sizi Qonşuları sizə tapşırıram, əmanət edirəm. Baboz Peyğəmbər oğul Həsən Hüseyn, Baboz Peyğəmbər o qədər qonşuları tapşırdı, mən elə bildim qonşu qonşudan irs apar. Qonşu üç dənədir, bir dənə qonşu var, üç haqqı olan qonşu var, biri var iki haqqı olan, biri var bir haqqı olan.
bir hakkı olan komşu, başka dini başka dinle diyor ama komşudur. Senden komşuluk hakkı var, onun komşuluk hakkını gözlemelisin. İkinci derste komşu hem Müslümandır, dini dinindendir, hem de komşudur. İki hakkı var boynunda. Üçüncü derste komşular var. Hem Müslümandır, hem komşudur, hem de akrabadır, yakın adamdır. Üç hakkı var boynunda. Bu hakları korumağa müvazib ol. Komşuluk hakkı ilahi hakkıdır. Səkizinci Hazreti Resulullah buyurur, səkizinci dəstə insanlar od budaqlarından asılmış şəkildə gələcəklər. Budaqlardan, odlu budaqlardan edam olunmuş şəkildə gətiriləcək qiyamət gününə. Onlar kimdir? Onlar zalim şahların xəbər aparanlarıdır. Xəbərçiləridir, zalim şahlara xəbər apararlar. Cəmiyyətdə olan xəbərləri çatdırarlar zalimlərə. Bunlar odlu budaqlardan edam olunmuş şəkildə gələcəklər qiyamətin gününə inşallah. 9-cu dəstə, üzr istəyirəm, leş verən insanlar olacaq. Həzrət Rəsulullahdan soruşurlar, bunlar kimdir? Həzrət buyurur, şəhvət pərəslər, əyyaşlar və Allahın həqqin ödəməyən insanlar. Şəhvətin əsiri olan insanlar. Leş iyi verəcəklər, çünki onların ruhu o günah vasitəsi ilə artıq müləffəs olub. 10-cu dəstə insanlar isə Həzrət Rəsulullah buyurur, oddan libas giyənlər, odlu paltar giyənlərdir. Onlar isə təkəbbür və məğrur olanlar, təkəbbürlük. Qiyamət gündə təkəbbür haqqında verilişlərimizin birində daha geniş şəkildə danışacağıq. Buyurur ki, hədisdə var, hədisi qudsidə var, yer gündə 70 dəfə insanın üstünə qışqırır ki, Və la təmşi fi bətni mərəxə, İnnə Allahə la yuhubbu muxtalən fəxur, həm də Quran ayəsidir. Allah təala buyurur, yerin üzərində loğa loğa yerimə, Allah loğaları sevməz. Yer də deyir, mənim qarnımın üstündə loğa loğa yerimə, Allah loğaları sevməz. Şeytanlığa gedən 5 dənə əməl var. 5 əməli eləyəndən sonra insan olur həmin cəmiyyətin şeytanı. O əməllərdən birincisi təkəbbürdür. Özün böyük görmək. Özün böyük görmək. Allah bu bəladan qorusun bizi ki, onlar odlu libaslarla qiyamətin gününə gələcəklər. Allah təvazökarlığı bizə peşə eləsin. Və Həzrət Rəsulullahın saydığı bu 10 dənə sifətlərdən bizləri hamımızı amanda saxlasın. Gözəl niyyətli, gözəl əməlli, gözəl sifətli, gözəl zat sahibi olan, gözəl heykəl sahibi olan insanlardan Allah hamımızı qərar versin. Bu ruhani xəstəlikləri, ruhani rəzalət və fəzilətləri sayırıq ki, inşallah ruhumuzun üstündə işləyək. Allahın yanında aqibəti xeyr olaq və Allah yanında üzvaq bəndiyə çevrilə inşallah. Burada vaxtımız sona çatır. Sizi Allaha tapşırdım. Gələn görüşlərə dək. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.